qarşıda sizi yeniden tekrar dinleyeceğiz. İcazenizle iştirakçıları, qonaqlarımızı dinleyelim. Olur mu? Yer abla hazırsın. Yer abla. Var olun, var olun Yer abla. Qeyd edelim ki Yer abla hal hazırda başka bir canlı yayında da var. O bakımdan iki tərəfli o xidmət edir. Bir qeyd etdiyim kimi o şərəfli bir əsgərdir. Var olsun. Allah onu qorusun. Və Rüxsarə xanım icazənizlə növbəti qonağımıza keçək. İcazənizlə. Dahi Nizami yurdundan, Cavad xan diyarından hörmətli Həmid bəy burada görürəm. Həmid bəy, hoş gördük sizləri. Buyurun. Bəli, Akşin müəllim. Çox sağ olun. Xoş gününüzü görək. Var olun, buyurun. Mənim səsim var idi Akşin müəllim. Bəli, bəli, var. Siz gəmlədə, siz ya güneydə. Ölməz şairimiz. Mən güneydiyəm. Oo, nə gözəl, nə gözəl. Qarşıda gəmlədə yazılmışdı o baxımda mən çağırdım. Çox gözəl. Buradan güneyimizi salamlayırım. Üzür istəyirəm, bu anda bir bəhmən deyim. Çox sağ olun. Bir bəhmən deyim, üzür istəyirəm. Sözümü kəsirəm, balla kəsirəm. Bircə bəhlik şeir ilə qoyanıb, Təbriz indin ayaq üstə dayanıb, əsrlərlə əsarətdən usanıb, çalxalanır, silkələnir bax bu an, o şeiri bir də söylən Erdoğan, qoy partlasın, qoy çatlasın o İran. İnşallah güneyimizi azaltdıq eşqiylə buyurun, Həmid bəy. Akşin bəy, təəssüf sizin buyurduğu şeyi eşitmədim. Mən ölməz şairimiz Böyük Eldar İsmail Böyük Türk ocağında hörmətli Rüxsarə xanımın yaradıcılığına, yaradıcılıq gecəsinin işığına toplanan hər kəsi salamlayıram və Rüxsarə xanımın bir şeiri ilə ki, Eldar müəllimin sağlığında buna Həmid bəydən internet kəsilir. Təəssüf edirik. Bu da mı İranın görəsən bizə bir təcavüzüdür? Ola bilər. Nə hava xeyir gördük ki onlardan? Aşım mərdim, o şehri nə haqq ediniz? Doğrudan mı? Hə, gördüm, o dedi, mən onu eşitim. Şehir deməklə İranlılar biz nə əlaqəni kəsdi? Həmid bəy, o dedi ki, mən o şehri eşitmədim. Əslində qalanda eşidirdi, prosto nəsə, davam edin. O bizim güneyli soydaşımızdır, eşitməlidir inşallah, buyursun. Həmid bəy. Həmid bəy, bizi dinləyirsiniz mi? Mən indi qoşuldum. Kəsildi, bilmirəm, sizdən kəsildi, ya burada kəsildi. Sizdən kəsildi, buyurun, dinləyirik. Var olun. Mən Rüxsarə xanımın Eldar müəllimə sağlığında həsr etdiyi bir şeiri ilə sizin qulluğunuzluyam. Çalışacaqam, çox vəxtinizi almayam. Çünki o biri dəyərli insanlar var burada, onlar danışmaq istəyir. Əməli, sənətli, zığırı, izi, günəşdən parlaq bir gerçəyin özü, şəkərdən şirindi söhbəti, sözü, şeyrəm ayaqdır Eldar İsmail, şeyrəm ayaqdır Eldar İsmail. Ürəyi vətənə sevgi ilə dolu, ulu göyçəsidir qanadı, qolu, yağıya baş əymə, zəfərdir yolu, bu yolda çırağdır Eldar İsmail. Dərin zəka, dərindir zəkası bir umman qədər, haqqa dayaq olub düz yol göstərər, dostuna şərbətdir, düşmənə zəhər, elinə dayaqdır Eldar İsmail. Gözəlli aşiqi, haqdan mayası, həsrətində dağı, daşı, qayası, göyçəsində yüz yaşını sayası, qocalmaq yasaqdır Eldar İsmail. Bu Rüxsarə xanım bu şeirdə
mən baxırdım bu şeyrə. 10 dənə söz var burada. 10 dənə sözlə Ruxarə xanım eləyə bilib Eldar müəllim bir dənə rəsm çəkə. Bir tablo çəkə Eldar müəllimlə. Və Eldar müəllimi bax bu şeirlə tanıtmaq olar. O sözlər nədir? Mən qısaca onlara işarə edib çox vaxt almayacaq. Şəkərdən şirindir söhbət sözü. İnsafən Eldar müəllimi tanıyanlar siz ki məndən çox görmüşdünüz. Mən az müddət 5-6 il olardı Eldar müəllimi tanıyır. İnsafən şəkərdən şirin idi sözlər. Vətən sevgisi. Vətən sevgisi Eldar müəllimdə zirvədə idi. O qədər yüksəkdə idi, o qədər yuxarıda idi. Mən hələ Eldar müəllimə çox az tapa bilməmişəm bayaq ki, vətən sevgisi olsun. Bir dənə yazdığım bayatını burada oxumaq məcburiyyətindəyəm. Daş yola, düzülübdür daş yola, torpaq üçün gərəkdir dırnaqlarım daş yola. Bu vətən sevgisi umumən Qərbi Azərbaycan, yəni Göyçə mahalı deyirik da, biz Arazın o tayında 4 dənə biz deyəndə 4 yerin adını deyirik. Bakı deyirik, Qarabağ deyirik, Gəncə deyirik, Göyçə mahalı deyirik. Biz bu 4 dənə, umumən bunları deyirlər. O xırda Şirvandı, nə bilim, o bir bölgələrdə o cür çox deyil. Bu 4 dənə söz çox deyil. Ulu Göyçə eşqi ilə nəfəs çəkirdi. Doğrudan da Eldar müəllim Ulu Göyçə eşqi ilə nəfəs çəkirdi. Baş əymədi yağıya. Məgər Eldar müəllim öz şiirində demədi ki, əyilmədim vəzifələr adına. Həmən burada Ruxarə xanım işarə eləyib buna. Çıraqdır, günəşdir. Bunlar hamısı Eldar müəllimdə var. Dərin zəkası. Dərin zəkası, dərindir zəkası bir umman kimi. Umman dərinlik simboludur da ədəbiyyatda. Biz də işlədirik ummanı. Haqqa dayaq olmaq, insafən Eldar müəllim haqqa dayaqdır. Hər zaman haqqa tərəfi idi, düz yol göstərmək idi ki, və elə dayaq olmalıdır ki, bu sözlərlə bir tablo çəkib Ruxarə xanıma. Mən Ruxarə xanıma təbrik deyirəm yaradıcılıq gecəsi, bol uğurlar arz edirəm Ruxarə xanıma və burada da eşitdim ki, Ruxarə xanım da həm də əməkdaşam mən Ruxarə xanım, mən əməkdaş deyirsiniz də sizə, biz həmkarıq, yəni mən də müəlliməm. Və ona görə da Ruxarə xanıma çox təşəkkür eləyirəm və bütün Akşin bəy, sizə çox-çox təşəkkür edirəm. Mürvət müəllimə, sizə, hər kəsə çox təşəkkür edirəm. Mənə layiq gördünüz və mənə zaman ayırdınız. Əmit bəy, əzizim, simanızda bütün güneyimizi qucaqlayırıq. Bütün güneyə salamlarımızı çatırıq. Var olun, var olun. Dik durur, Azərbaycan birdir. Var olun, öpürük. Çox sağ olun. Ay sağ olun, təşəkkür. Ay sağ olun, bu haya göy türküm gəlsin. Eldəgiz Atabəy, bəy türküm gəlsin. Harada vardırsa, qoy türküm gəlsin. Çağırın türk olan hər bir yanları, ailin birləşin türk adamları. Bu dünya sevməyir türk olanları, çoxları sevməyir türk olanları. Türkiyədən əzizimiz, hörmətli Gülay xanım, hoş buyurur. Gülay xanımı dinləmək arzusundan buyursun. Gülay xanım. Güray abla buyurun. Bizimlədir mi? Biraz öncə buradaydı. Güray abla. Akşin bəy, Güray abla yoxdur. Biraz öncə buradaydı Mürvət müəllim. Yenə də təkrar qaydaram inşallah. Aydındır. Bu yaxınlarda bir şiirini dinlədik. Çox yanıqlı kövrək bir səsi var. Gözəl bir şiir işləmişdi. Mərhum Eldar İsmaila, özəl dəyərli şairimizə. Hörmətli, dəyərli Sara xanımla söhbət gedir. Bir şiir ki, burada olmalıdır, səhv etmirəm. Sara xanım bizim nədir mi? Buradadır, buradadır Sara xanım. Sara xanım səsiniz açın. Ağlamayın nömrəsini şairin. Çox kövrək, çox dəyərli bir şiir. Buyursun, Sara xanımı dinləyək. Təşəkkür edirəm mənə söz verdiyinizə görə ilk öncə. Hocamız da buyurun. Mənə işte, səsim gəlmir. Gəlir, gəlir, buyurun Sara xanım. İlk öncə təşəkkür edirəm mənə söz verdiyinizə görə.
Və Eldar Ocağının iştirakçılarına, kimlər ki burada iştirak edir, eləyə bilmir, hər birini salamlayıram. Eyni zamanda Qərb Azərbaycan İctimai Birliyinin sədri Mürvət müəllimi və onun sizləri müavinlərinin hər birini belə iştirak edə bilmir. Öz təşəkkür bildirirəm ki, siz bu yaradıcılıq yerini də ruhlandırırsınız bu xoş əməlinizlə. Və sonra keçirəm Rüxsarə xanımın bu gecə yaradıcılıq gecəsidir. Yaradan da onun biridir. Təbrik edirəm. Mənə də gözəl bir kitab o günü institutda görüşdük. Rüxsarə xanım gətirdi mənə. Vətən adlı sevgilim. Bəli, bütün dünya şairləri də elə bir sevgi sözünün başına hərlənir. Vətən sevgisi, yurt sevgisi. Yəni, bölsək çoxdur, istəmirəm ki, çox da danışım. Mən Rüxsarə xanımın yaradıcılığına çox böyük hörmətlə yanaşdım. Şeirlərini oxuduqca elə hiss elədim ki, sanki bu şeirləri mən yazmaq istəyirəm, yaza bilməmişəm. Rüxsarə xanım yazıbdır. Qədim Oğuz yurdunun evlatları dünyanın hər bir yerinə hara gediblərsə, Türk dünyasının bütün evlatları öz ədəbiyyatının zənginliyini qoruyub, saxlayıblar, bizlərə çatdırıblar və bizlərin də az çox nəyisə əldə edib çatdırmaq üçün hər birimiz o gözün işığını çalışırıq ki, yandıraq. Və həmən istəyirəm ki, Rüxsarə xanımın mən şeirini səsləndirəm. Yəni, yaradıcılığına onun dəyər verərək, duyaraq, istəyirəm ki, hardasın şeirini səsləndirim. Cismin mənlə olur, ruhum sizinlə. Göz açdım, oylaqlarım hardasın. Bari məni eşit, bir məni dinlə. Gül çiçəkli, yaylaqlarım hardasın. Şirin səsin qulağımızda zümzümə. Yox nəfəsin, hey toxunur üzümə, xoş nəfəsin, hey toxunur üzümə, bir baxışın məlhəm olar gözümə, mavi gözlü qulaqlarım hardasan. Taylı tayın su çuxurun taparmış, nədən tali məni köşdən qoparmış, dağ çiçəyin şoranlığı aparmış, qəribsəyən o dağlarım hardasan. Yandı könül. Siz necə bilmədiniz? Bəlkə siz də bir ürəkdən gülmədiniz. Qonşularım, qonaqlarım hardasan. Sərrast atan bir ovçuya ov oldum. Həsrət. Harda? Şeirin özü kövrəkdir, oxuyanda da kövrəlirsən. Və mən elə burada o söhbət əsnasında da bir balaca üç bəndli şeir yazdım. Səhv olsa üzr sayarsınız. İstəyirəm onu da səsləndirim. Yəni biz onlayn görüşləri eləyirik. Arzu eləyirəm ki, tezliklə bu bəlalar qutarsın. Biz görüşlərimizi böyük sallarda keçirəyin və qismət olsun göytürün keçirəyin. Gül verməyə əlim çatmır, sözdən dəstə bağlayıram. Göyçə gülü vəd eləyirəm, Rüxsarə xanım göyçədə. Yaradan yaradıb gözəl, elə məhəbbəti özəl. Gül açıbdır güldən əzəl, Rüxsarə xanım göyçədə. Öz izi var elm yolu. Sevir onu sağı, solu, kaş ki edən nəvət oyu, Rüxsarə xanım göyçədə, Rüxsarə xanım göyçədə. Burada nəvələrdən çox danışdılar. Arzu edirəm ki, bu arzumuz da bizim həyata keçsin və inanırıq da buna inşallah. Biz o günləri, yəni əvvəl inanmırdım həqiqətən, amma mən indi ona inanıram ki, o gün deyəsən yavaş-yavaş yaxınlaşır, inşallah bizə də qismət olar. Rüxsarə xanım, sizin özünüzün özəlliyiniz, gözəlliyiniz, yaradıcılığınız hamısı bir-birini tamamlayır.
Çox da şadam, çox da məmnunam ki, mən sizi kimi bir Ziyalı xanımımızı tanıdım. Məs Eldar ocağında tanıdım. Böyük ustada Eldar İsmail'a da Allah'tan bu əziz gecədə rəhmət diləyirəm. Hər birinizə təşəkkür edirəm. Minnətdaram, sağ olun, var olun. Çox sağ olun, Sarı xanım. Biz sizə təşəkkür edirik. Çox sağ olun, var olun. Kövrək səsinizlə bizləri bir daha məftun etdiniz. Allah sizdən razı olsun. Bəli, Qərbi Azərbaycan Qərbi Azərbaycan İctimai Birliyi olaraq, əslində Mürvət müəllim bir şəxs olaraq, ətrafındakı o işçilərlə bərabər, üzvlərlə bərabər məqsədi, məramı, məhz Qərbi Azərbaycana qayıt işlə bağlı təbliğatlar aparmaqdır. O yurdun, o elin Qərbi Azərbaycanın aydınlarını tanıtmaqdır, ziyalılarını tanıtmaqdır. Bu mənada düzdür, təşəkkürə ehtiyac yoxdur, amma yenə də biz də elə Mürvət müəllimə, onun kollektivinə uğurlar dilirik, var olsunlar. Bu, davamlı olacaq inşallah. Allah ruhu şad olsun Eldar İsmail'in. Elə onun ışığında bu tədbirlərimiz davam edir. Mürvət müəllimə bir daha çox sağ olun deyirik. Və növbəti iştirakçımız Təranə Məftun. Hörmətli şairəmiz buyursun. Təranə xanım Məftun buyursun. Təranə xanım buradadır mı? Diqqət edin, Təranə Məftun. Ümumən edirəm ki, səs cavab gəlmədsə, yəqin bu anda burada yoxdur. Bu mənada hər birimizin böyük hörmət bəslədiyimiz şeyləri ilə, söhbəti ilə bizə doğma olan, əziz olan çox hörmətli şairəmiz Əzizə xanım Ağasüyən qızı. Buyursun, dinləyək məmnuniyyətlə. Əzizə xanım, buyurun, xoş gördük sizi. Asa biləcəm mi? İnşallah, buyurun. Asa bilmədim deyəsən. Söz dünyasının açarını açmışsınızsa, qapısını açmışsınızsa, söz dünyasının qapısını, inşallah mikrofonu da açarsınız, buyurun. Salam, xoş gördük. Axşamınız xeyir olsun, dəyərli izləyicilər. Ələkə salam, buyurun. Eldar ocağının dəyərli izləyicilər, hər birinizi xoş gördük. Ancaq mən görə bilmirəm. Siz məni işlə bilirsinizmi? Aksin müəllim. Sizi eşidir Yazdə xanım. Buyurun. Nədən görmüşsünüz? Mikrofon. Kameranızı açın. Kameranızı açın Yazdə xanım. Burada görünmür axı mənim kameram. Hə, sol tərəfdə işarə yox mu aşağı sizə də? Açdım. Axşamınız xeyir olsun, dəyərli Eldar Ocağının bütün dəyərli üzvləri. Hər birinizi xoş gördük. Buyurun. Çox şadam ki, bugün işığına toplaşdığımız Rüxsarə Adil qızının belə görüşündə bu qədər ziyalını gördüm. Çox şad oldum. Hər birinin söhbətindən nəsə götürdüm. Təşəkkür eləyirəm. Qərbi Azərbaycan İctimai Birliyinin sədri Mürvət müəllimə, Belə xanıma, Zöhrə xanıma təşəkkür edirəm ki, belə bir ziyarlarla bizim həmişə görüşlərimizi təşkil edirlər. Və bu görüşlər bizim, hətta bizim təbliğimiz deməkdir, yəni. Görüşdə Nazim Şamilovun səhətində qulaq asanda Qara Namazovun adını çəkdi burada. Mənim müəllimim olur bu. Ruhu şad olsun. Yəni, bu görüşlər, hər görüş bir xatirədir, deyirlər. Bu görüş də, Rüxsarə xanımın görüşü də bizim üçün bir xatirə olaraq qalacaq. Və mən uzaq Aran bölgəsində doğuldum. Rüxsarə xanım da məndən uzaq bir bölgədə doğuldu. Və hər birimiz gəlib, bax, belə bir məkanda birləşdik. Bizi söz birləşdirdi. Biz, deməli, qohum olmasaq da, ruh doğmaları, ruh əkizləriyik. Sözün gücünə baxın. Söz bizi doğmalaşdırdı. Söz bizi qohum elədi. Və mən deyirəm ki, qəlbi ehtiyacdan alışar, yanar. Fəqət o özünü çox varlı sanar. İçində çəkdiyin çölündən danar, şairlər yatanmaz dərdin əlindən. Fikrində hey çözər dünyanın qəmin, özündən başqası silməz gözləmin, gəlib qəhrəmanı olub nəğməmin, şairlər yatanmaz dərdin əlindən.
Qələmi silahdır, söz səngəri. Sevməz inadından dönən kəsləri, yatar qəhrəmanı, yatar əskəri, şairlər yatanmaz dərdin əlindən. Kimi tərəzidə aldadar çəkər, kimi quyu qap ayaq çəkər. Bu neydi belə? Sənk ortada dayanısı nəsə. Kimi tərəzidə aldadar çəkər, kimi quyu qazıb ayaqdan çəkər. Şairlər dünyanın dərdini çəkər, şairlər yatanmaz dərdin əlindən. Zümzümə oxuyan bulaqlar susar, könlün fəryadından şeirim qan qusar. Baxıb taleyinə inciyər, kişər, şairlər yatanmaz dərdin əlindən. Tanrı dərgahında diz üstə çöktüm, ağ varaq üstünə dərdimi töktüm. Əzizəyəm, danı gözümlə söktüm, yatmadım. Oyağam gecə yarısı, şairlər yatanmaz dərdin əlindən. Rüxsarə xanım, sizin yaradıcılığınız, sizin şəxsiyyətiniz, sizin insanlığınız, bu az müddətdə Eldar Ocağında sizinlə ünsiyyətim, necə deyərlər, sizin belə bir təqdimatınız məndə o qədər gözəl təsiratlar yaratdı ki, sizi tanımaqda çox şanslıyam, çox şadam. Bizim dəyərli Eldar Ocağının, ruhu şad olsun Eldar müəllimin, rəhbəri Zöhrə xanımın sizə eyni zamanda bizim hər birimizə qayğısı onu göstərir ki, bizim necə deyərlər, yaradıcılığımıza qiymət verir, bizi tanıdırlar. Bu üzdən də ona təşəkkür eləyirəm hər birinə. Sizə yaradıcılıq uğurları arzulayıram. Bayaq Sara xanımın dediyi şeiri Zöhrə xanım mənə göndərmişdi. Ancaq nə xoş ki, iki şeir göndərmişdi mənə. İndi o şeir deyildi deyə mən onu demədim, o Hardasan şeiri. Çox da xoşuma gəlmişdi o şeir. O yurt yerləri ilə bağlı. O dağ çiçəyini gətirib bir şoranlığa atır. Mənim üçün, mən sizin üçün dağ çiçəyi şeiri yazmışam, ancaq o bitkin deyil hələ. Çünki mənim az vaxtım oldu, mənim xəstəm oldu deyə bu arada yaxşı hazırlaşa bilmədim yəni o mənada. O şeirimi sizin şəxsinizdə göndərəcəm inşallah. Ancaq sizin üç bəndlik bir şeirinizi yazmışam, onu deyəcəm inşallah. Təbrik eləyirəm, sizə uğurlar arzulayıram, can sağlığı arzulayıram. İnşallah innən belə ki, ömrümdə də, görüşlərimizdə də sizin yaradıcılığınıza önəm verəcəm. Sizin yaradıcılığınızla yaxından tanış olacağım. Yəni, o cəhətdən də şanslıyam. Çox şadam sizinlə görüşmə. Sizin ətrafınızda olan insanların, bayaq söhbət eləyən o dostların hər birinə can sağlığı arzulayıram. Sevinç xanımın çıxışı çox xoşuma gəldi. Dilimə yazmışam sənin adını. Gönçə dodaqların şirin dadını. Köksümdə saxlaram isti odunu. Sənsiz mən heç nəyəm. Ayrılma məndən. Səninlə köklənmiş telli sazam mən. Səninlə baharam, güllü yazam mən. Könüllər məlhəmi xoş. Əzizə xanımda da səs gedir. Əzizə xanım, səsiniz tamam etdi. Əzizə xanım. Bizi dinləyirsiniz mi? Əzizə xanım, gözəl şeirinizi təəssüf keçirə bilmədik. Bir xəbər yoxdur. Əzizə xanım xəttdən aralandı. Hə, tamam elə görünmür. Bu mənada üzrlü hesab eləsin, mən növbəti dinləyicimizi, növbəti çıxışımızı dinləməyə
keçid alacağım. Bilmirəm necə təqdim edeyim. Hələ təxminən 15 il öncə el şənliklərində rast gəldiyim dəyərli bir elimiz adı ilə, amalı ilə, əməli ilə hər zaman qürur duyduğum Qadın Əlillər Cəmiyyətinin sədri, çox hürmətli Məlüqə xanım Qaramanlı da bizimlə bu arada olmalıdır. Bu mənada buradadırsa, buyursun Məlüqə xanımı dinləyək. Bir daha qeyd edirəm, hər zaman Məlüqə xanımdan qürur duymuşam, var olsun. Məlüqə xanım bizimlədir mi? Yoxdur, Məlüqə xanım yoxdur burada. Bir ara buradaydı ama. Yok, bir gün koşurum. Yok, bir gün koşurum. Aydındır. Rüxsarı xanımın dəvət etmiş qonaqları arasında biraz önce mən adını qeyd etmişdim. Təkrar səsləndirməyə borcumdur. Deməli, Tərana xanım məftun şairəmiz. Təkrar qoşulub bu bura. Tərana xanım məftun. Tərana xanım da yoxdur burada. Aydındır, aydındır. Hər biri var olsun. Qoşularlarsa təbii ki, eşitməyə, dinləməyə hazırıq. Və növbəti xışçımız olaraq çöhrün ölməsli, əvvəldən də sona qədər bizi səbirlə gözləyən, dinləyən Elmirə xanımı alqışlayırıq. Elmirə xanımı dinləmək arzusundan buyursun. Elmirə xanım. Elmirə xanım da çıxıb. Biraz öncə buradaydı, biraz öncə buradaydı. Yaxşı. Elmirə xanım buradaydı, çıxıb. Gələrlərsə çox xahiş edirəm, məlumatlandıraq, bəli, dinləyək. Çünki bu Rüxsarı xanımın qonaqlarıdır, hər birini dinləməyə borçluyuq. Təbii ki, onların da ürək sözləri var. Aynura xanım, bizim nədir mi? Tədbirimizin iştirakçısı olur. Aynura xanım buradadır. Çox gözəl, çox gözəl. Dinləmək arzusu ilə buyursun Aynura xanımı. Dəyərli tədbir iştirakçıları, hər birinizi ürəkdən salamlayıram. Hal-hazırda saatın əqrəblərinə baxsaq, diqqət yetirsək, axşam saatlarıdır, hava da kifayət qədər qaranlıqdır. Lakin bizim hamımızın bulunduğumuz bu məkan kifayət qədər ışıqlıdır və bunun səbəbi də istedadlı şairə, cəsarətli qələm sahibi, şəxsiyyətinə, insanlığına, alimliyinə, ziyalığına dərin hörmət bəslədiyim Rüxsarə xanımın ışıqlı, nurlu könül dünyasıdır. Məhz bizim bugünkü tədbirin səbəbkarı o nurlu simadır, o istedadlı şairə Rüxsarə xanımdır. Mən də çox məmnunam ki, bugünkü tədbirdə iştirakçıyam, dinləyiciyam, eyni zamanda da öz ürək sözlərimi deməyə fürsət tapmışam. Rüxsarə xanımın, dəyərli Rüxsarə xanımın yaradıcılığına ilk öncə öz sözlərimə, öz düşüncələrimə, mülahizələrimə başlamamışdan bir fikri vurgulamağa özümə borc bilirəm. O da odur ki, Rüxsarə xanımın müraciət elədiyi bir çox bəşəri mövzularda yazdığı, yaratdığı yaradıcılığa böyük Türk dünyasının böyük üstad şairi Eldar İsmail Böyüktür öz qiymətini vermişdir, layiqli yüksək qiymətini vermişdir. Və burada Bakı Dövlət Universitetinin hörmətli dekanı Nazim Məlim bəy tərəfindən bir xatirə də səsləndi ki, Bakı Dövlət Universitetinin professoru Aşıq Ozan sənətinin dərin bilicisi olmuş alim Qara Namazovun adı da çəkildi ki, Qara Namazov sağlığında dəyərli Rüxsarə xanımın yaradıcılığına da yüksək qiymət vermişdi və bu xatirələr bizi də çox məmnun elədi. Eyni zamanda da Qara müəllimin adı burada çəkildi, onun özü də böyük bir şərəfdir. Allah həm Qara Namazova, həm də dəyərli Ustaz şairimiz Eldar İsmail Böyüktürkə rəhmət eləsin. İndi keçirəm Rüxsarə xanımın yaradıcılığına mənim öz şəxsi fikirlərim, öz şəxsi düşüncələrimi. Demək, Rüxsarə xanımın yaradıcılığı ilə onun şeirlər kitabı ilə tanış olarkən, mən özüm üçün estetik dünya görüşü zəngin olan bir istedadla tanış oldum. Mən səmiyyətdən, eyni zamanda mənəviyyətdən bəhrələnmiş bir yaradıcılığı gördüm.
Demek Ruhsarı Hanım'ın Ruhsarı Hanım'ımız bilirik ki bir neçə bir çox mövzulara müraciət edib və bir çox mövzuları qələmə alıbdı. Və bütün mövzularda onun özünün dəstxətti, özünün prinsipial mövqeyi, özünün sözü var. Və biz bu yaxınlarda Ruhsarı Hanım'la bu müzakirələrdə bu şeirləri, onun şeirlərini dinlərkən mən ona bir etiraf elədim ki, Ruhsarı Hanım, mən sizi cəsarətli şairə deyirəm. Nə üçün cəsarətli? Ona görə ki, Ruhsarı Hanımın hər sözündə bir cəsarət var, bir prinsipiallıq var, bir qəti mövqe var. Yəni, Ruhsarı Hanım bir hər sözünün ağası kimi çıxış eləyir bu şeirlərdə və hər bir şeirində onun hər bir şeirində sözlər güclüdür, sözün gücü, poetik gözəlliklər önə qabarır. Ruhsarı Hanım demək müraciət elədi, istər bu vətənpərvərlik mövzusu olsun, hərbi vətənpərvərlik, təbiət lirikası, nə bilim, sevgi lirikası, bütün mövzularda Ruhsarı Hanım səmimi və həqiqi olduğu kimidir. Və bu da təbii ki, biz oxuculara çox xoş gəlir və bizdə şairəyə qarşı rəğbət, hürmət hissləri doğurur. Demək, Ruhsarı Hanım'ın şiirlerini okuyarken biz kimi görürük? Ruhsarı Hanım'ın şiirlerinde biz vətəninə sevgilim diyerek, en güzel sözle müraciət ederek, en ince ülvi hislerini bildirerek bir vətəndaşı, vətəninin həsrətini çeken bir insanı, ürəyi sözle dolu bir şairəni görürük. Könül dünyası, mənəviyyatı zəngi bir insanı görürük. Eyni zamanda haqqa çağıran bir şairənin səsini eşidirik. Eyni zamanda doğru yola nəsihət verən bir insanı görürük. Bəzən görürsünüz ki, Ruhsarı Hanım şeirlərində istər məhəbbətə qarşı, istər nifrətə qarşı hisslərini bildirir, yəni nəyisə aşılamaq istəyir. Söylədiyim kimi, hər bir mövzuda, hər bir onun özünün prinsipial mövqeyi var. Mənə də məhz xoş gələn odur ki, orada mən Ruhsarı Hanımın güclü simasını görürəm. Onu bir aslan kimi görürəm. Yəni, belə bir söz var, deyirlər ki, aslanın dişisi erkəyi olmaz. Mən Ruhsarı Hanımı məhz bu poeziyada, bu yaradıcılıqda aslan kimi görürəm. Onun cəsarətinə əhsən deyirəm və onun cəsarətinə vurğunam. Biz hamımız bilirik ki, Ruhsarı Hanım öz həyatını, ömrünü Azərbaycan elminin inkişafına həsr eləyib, elmi pedagoji fəaliyyətlə məşğuldur. Və bir fikri də söyləmək istəyirəm ki, demək, biz hamımız bilirik ki, poeziyanın elmə və elmin də poeziya olan təsiri haqqında biz saatlarla misal gətirə bilərik, yetərincə misallar gətirə bilərik. Və Ruhsarı Hanımın ziyalı təfəkküründən bəhrələnmiş, ərsəyə gəlmiş şeirlərdə biz elə o elmiliyi, o məntiqi mühakiməni görə bilirik. Bu da mənə onu çox xoş gəlir həqiqətən Ruhsarı Hanımın şeirlərini oxuyanda ki, mən o şeirlərdə Ruhsarı Hanımı əsl ziyalı kimi görürəm. Və Ruhsarı Hanımın şeirlərində fərqli cəhət odur ki, onun şeirlərinin komponentlərində şair xəyalı və ziyalı təfəkkürü qovuşur. Onu məhz poeziyada fərqləndirən cəhətlərdən biri də budur. Bu mənim şəxsi fikrimdir və mənə çox xoş gəlir bu cəhət, Ruhsarı Hanımın bu cəhəti poeziyada. Yaradıcılığında və həmçinin poeziyanın da elmə təsiri eyni paralellə gedir. Yəni, həm fikir, həm xəyal olmasa, təbii ki, nə poeziya inkişaf eləyə bilər, nə elm inkişaf eləyə bilər. Yəni, həm elmin, həm poeziyanın inkişafında həm xəyal vacibdir, həm də ki, fikir vacibdir. Bunların hər ikisi də dəyərli, çox sevimli Ruhsarı Hanımın ziyalı təfəkküründə yaradıcı şairə qələmində bunlar
bizə öndədir və görsənir. Sözümün yekununda da mən dəyərli Ruxsarə xanıma ilk öncə can sağlığı arzu eləmək istəyirəm. Onun şəxsi həyatında, onun elmi pedagoji fəaliyyətində uğurlar və yaradıcılığında yeni-yeni müvəffəqiyyətlər arzu eləyirəm. Və çıxışımın sonunda yaradıcı insanlar üçün, burada bulunan yaradıcı insanlar üçün diqqətimi cəlb edən Ruxsarə xanımın bir gözəl şiirini söyləmək istəyirəm. Şair ölərmi? Qığılcımı şimşəkdən, dolanmağı küləkdən, yaratmağı fələkdən alan şair ölərmi? Qərinələr keçsə də, bu dünyadan köçsə də, ruhu bizlərdə, səndə qalan şair ölərmi? Şam edib ömrü günü, çəkib elin yükünü, könüllərdə mülkünü salan şair ölərmi? Ruhu gəzər sətirdə, könül alan ətirdə, simlərdə pərdə-pərdə olan şair ölərmi? Əyib dar ağacını, udub ağrı acını, bacarmasa saçını yolan şair ölərmi? Nizamidən bu yana, külliyyatı qalana, nəzər salaq yan-yana, yalan şair ölərmi? Yalan şair ölərmi? Dəyərli Ruxsarə xanım, sizin kimi şairələr, sizin kimi şairlər söz xəzinəsinə qiymətli incilər, poeziya inciləri bəxş edən şairlər, qələm sahibləri ölməzdir, əbədi yaşardır. Məsələn sizə əbədi yaşar söz ömrü arzu eləyirəm. Təşəkkür eləyirəm diqqətinizə görə. Hörmətli Akşin bəy, hörmətli Akşin bəy, sizə ötürülmüş o siyahıda Qərb Azərbaycan İctimai Birliyinin həm təsisçisi Qabil Zimistanoğlu yoxdur mu? Mürvət müəllim, düşünürəm ki, inşallah bu bahalı məclisdə, dedim, bu məclisimiz növbəti domla davam edəcək, daha sonra yekunlaşacaq. Var, artıq bir çıxışıdan sonra inşallah biz o dəyərli ziyalımızı dinləyəcəyik, səbirli olaq. Bu zamanımızın yekunlaşmasına biraz qalıbdır. Bu mənada. Akşin müəllim, ara kəsildi, mən danışa bilmədim bayaq, özür istəyirəm. Gedin, artıq buyurun, çatdıra bilərsiniz. Etirazımız yox təbii ki. Əziz əfəndim, əlavəniz varsa buyura bilərsiniz. Amma sizdə internet niyə seçir? Əzizim Əzizə xanım, buyurun. Maalesef internetiniz yoxa çıxır. Beləliklə, icazənizlə. Elmirə xanım, Aslan xanını burada görürəm təkrar. Elmirə xanımı dəvət edək. Elmirə xanım, buyurun. Elmirə xanım, buyurun. Axşamınız xeyir. Xoş gördük. Ruxsarə xanıma təbrik eləyirəm. Yeni-yeni yaradıcılıqlar arzulayıram. Çox gözəl xanım, çox gözəl şairə xanım. Nə qədərə özüm üçün arzuladığım sevinçli günlərimi sizin üçün arzulayıram. Vaxtınızı almaq istəmirəm. Elə onun şeirindən Adil Atam adlı şeirin demək istəyirəm. Buyurun, İcazəmizdə. Çox gözəl, buyurun. Günəş kimi əziz atam, qəlbi aydan təmiz atam, geniş ümman, dəniz atam, ümmanına qurban olur. Evimizə sən çıraqsan, qəlbimizə od ocaqsan, sən yuqarlı ucadaqsan, yuqarına qurban olur. Baxma çoxa aza, nə lazımsa hamımız